Salam değerli izleyiciler, her vaxtınız xeyir olsun. Bugün kanalın studiyasında sülhün qurulması və reinteqrasiyadan danışacağıq. Sülhün qurulması və reinteqrasiya sayəsində hansı problemlər var? Bu nəyə görə məhz bizim məntəqə üçün vacibdir? Sülhün qurulmasında hansı yardımcı məqamlar var? İqtisadiyyatın, təhsilin, gender faktorlarının reinteqrasiyada, sülhün qurulmasında nə kimi təsirlər ola biləcək? Bu haqda danışacağıq. Bizimlə olun, bizdən ayrılmayın. Dəyərli izləyicilər, proqramımızın qonağı, siyasi tədqiqatçı Əhməd Əlidir. Əhməd bəy, xoş gördük. Hər vaxtınız xeyir olsun. Mən təşəkkür edirəm. Biz verilişin əvvəlində qeyd etdik. Təkrar düşünürəm ki, qeyd etməyə gərək yoxdur, amma bunu demək özümə vacib bilirəm ki, sülhün qurulması və reinteqrasiya. Dünyada bundan bağlı müxtəlif münaqişə ocaqları olub və münaqişə ocaqları söndükdən sonra elə mənim ilk yadıma düşən, məsələn, Yugoslaviyadır, keçmiş Yugoslaviyadır. Müəyyən problemlər ortaya çıxıb, amma müəyyən irəliləyişlər də olub, müəyyən uğurlar da olub. Mən istəyərdim ki, bu sahə üzrə bir mütəxəssis kimi siz hansı təcrübələri təqdim edə bilərsiniz və şəxsən sizin hansı ilə bağlı daha çox belə deyək, hansı münaqişə ətrafında və hansı münaqişədən sonra yaranan sülhün qurulmasında və reinteqrasiyada bir iştirakınız olub və tədqiqatınız olub? Minnətdaram. Sual özü elə kifayət qədər çoxlu misal gətirmək üçün imkan yaradır. Amma mən çalışacağım ki, elə bir qədər bizim regiona yaxın olan məsələlər barəsində daha çox danışaq. Mən hesab edirəm ki, elə ən çox bizim regionda bu Avropa demək kontekstində başlayan proseslər vardır ki, onlar sülh yaratma ədəbiyyatlarında daha çox öz əksini tapıbdır. Bu Şimali İrlandiyadır, Balkanlarda kifayət qədər iş vardır ki, bu istiqamətdə, yəni Balkanlar özləri də Cənubi Qafqaz kimi etnik və dini palitra baxımından kifayət qədər zəngin olan bir regiondur. Vaxtaşır burada proseslər olur. Birinci Dünya müharibəsi eləməz Balkanlardan başlayıb bu geniş bəlli olan bəqamlardan biridir. Xorvatiya ssenarisi vardır. Eyni zamanda mən hesab edirəm ki, Yugoslaviya bir qədər əvvəl dediniz kimi, Yugoslaviya dağılandan sonra onun ayrı-ayrı subyektlər arasında münasibətləri qurmaq, Kosova ssenarisi, bu istiqamətdə fəaliyyət vardır. Əlbəttə ki, tarixi perspektivdə baxanda Avropanın özün elə Yunan-Türkiyə təcrübəsi vardır bu istiqamətdə. Moldovanın daxilində Qaqauziya, Moldovanın daxilində çoxlu məsələlər vardır ki, bu məsələlər də vardır. Gürcüstan hal-hazırda olur mu? Həll olunmamış məsələlərini danışır hal-hazırda biz artıq. Amma bütün bunlar var. Amma eyni zamanda Baltikyanı ölkələrində müəyyən qədər Rusiyayla bağlı olan münasibətlərində də elə məqamlar vardır ki, bu da bu kontekstdə həll olunur. Ədəbiyyatlarda, mövzu üzrə ədəbiyyatlarda Cənubi Afrika ilə bağlı kifayət qədər, çünki Cənubi Afrikada orada Nelson Mandela'nın o keçdiyi yol, çünki özü də orada düzdür, cəmiyyət daxili gedirdi, amma insan ki, o yarada bilib, müəyyən qədər cəmiyyətin daxilində mövcud olan ayrı-ayrı o qüvvələri barışdıra bilib, o özü də kifayət qədər istifadə olunan bir məqamdır. Məsələn, Şimali İrlandiya münaqişəsinin həlli zamanı Cənubi Afrikadan olan mütəxəssislərin orada iştirakı kifayət qədər geniş rol oynayıb. Bu vardır. Bizim regionda, məsələn, Asiya regionunda da əlbəttə Şimali və Cənubi Şərqi Asiyada da burada kifayət qədər misallar vardır. Orada Tamil pələngləri və s. bu cəmiyyətlərin yenidən qurulmasında necə istifadə oluna bilər? Bunlar vardır. Hindistan, Çin arasında kifayət qədər problemlər vardır ki, onlar indən qalır, amma müəyyən mexanizmlər var ki, orada tətbiq olunur, daha sonra hamıya aid etmək olar. Amma belə baxanda yəni siyasi proseslərin hamısının tərkibində sülh yaratma komponenti var. Yəni, siz diplomatsınızsa, diplomatik fəaliyyətə məşğulsunuzsa, demək müəyyən qədər ilə çalışırsınız ki, müharibədən yayınasınız. Bu elə özü müəyyən qədər sülh yaradıcılıqdır. Ona görə də vaxtilə Avropa İttifaqı Rusiya arasında geniş layihələr olub bu istiqamətdə müəyyən işlər aparmaqdan ötürü, kanalları açıq saxlamaqdan ötürü. Eyni formada, yəni ona görə də misallar həddən az çoxdur. Çox təşəkkür edirəm. Amma gəl etiraf eləyək ki, bu sahədə problemlər misallardan da çoxdur. Nəyə görə? Çünki biz özümüz münaqişədən uzun 10 illiklər əziyyət çəkmiş bir dövlət olduğumuz üçün biz də bu sülhə qədər olan prosesdə, münaqişədən
bir toplum olarak, yani 1 milyon kaçkın olan bir söhbət ölkədən gelir. Ona görə sülhün və qurulması və reintegrasiyanın bu münaqişədən təsirlənmiş millətlər üçün, ölkələr üçün önəmi daha böyükdür. Amma gerçəkdən, bax, bugün biz savaştan çıxmışıq, amma problemlər qalır. Və mən düşünürəm ki, ən böyük problem de sülhün qurulması sayəsində olacaq. Bax, o problemlər nədən ibarətdir və bununla bağlı hansı təcrübələr var? Mən hesab edirəm ki, yəni, çox doğru olası ki, yəni, var. Bəzən görürsünüz ki, münaqişələr kifayət qədər çox olur və heç kim gözləmədi bir yerdə də münaqişələr peydə ola bilər. Ola bilsin ki, tam stabillikdir. Amma Brexit zamanı ən çox müzakirə olan məsələ Şimali İrlandiyaydı, Şotlandiyaydı. Ondan bir qədər əvvəl bu günlərdə Kataloniya məsələsi aktivləşib, bir neçə ay bundan əvvəl Korsika ilə bağlı Fransada məsələ aktivləşmişdi. Ona görə də yəni, o problem hardadır, nə zaman münaqişə həll oldu, nə zaman bunu həll edib bitmiş hesab etmək olar və bununla da məsələdən uzaqlaşmaq olar, bununla bağlı çoxlu fikirləri var. Bizim regionda ən çox belə deyim də ekspertlər arasında sonlar belə bir fikir yayılıb ki, ekspert platformalarında müharibədə iştirak etmiş axırıncı əskər öləndən sonra bitir. Yəni bax belə bir ifadələr istifadə olunub ki, yəni ki öz ölümü ilə belə deyim də yaşa çatır. Yəni o müharibəni xatırlayan canlı insan varsa, demək ki, o hələ də qalır, bitməyib. Çox önəmli məqamdır. Hə, yəni tam ki, Böyük Britaniya özündə 2013-cü ildə, 12-13-cü illərdə sadəcə Birinci Dünya müharibəsi, yəni iştirak insan idi, 110-120 yaşında vəfat etdi. Və onu xüsusi vurğuladılar ki, bax, son iştirakçı, Birinci Dünya müharibəsinin son iştirakçısı vəfat etdi. Birinci Dünya müharibəsi bitdi. İndi hesab etsək, ona o cür götürsək, bəlkə də ikinci dünya müharibəsi bitməyib. Çünki o müharibədə iştirak etmiş çoxlu insanlar vardı ki, gedib. Amma bizim təsəvvürümüzə bitib. Yenə deyirəm, Korsika ilə bağlı olan misal geniş işıqlandırılmırdı, amma məsələ orada altda var idi, gedirdi. 2-3 ayından əvvəl Fransa prezidenti Macron ora səfər etdi, mən əlavə üstü söz verdi. Yenə deyirəm, hal-hazırda İspaniyada baş verən proseslər, xüsusilə də İspan parlamentinin Azərbaycanla bağlı verdiyi bir sıra bəyanatlar kontekstində yenidən o məsələlər gündəliyə gəlir ki, yəni ki, İspaniyanın daxilində olan məsələləri bilməsin. Yəni, bu məsələlər hamısı gəlir. Ona görə də münaqişə özü bu mental durum məsələsidir. Yəni, siz daxilən münaqişə bitib bunu hesab edirsiniz, etmirsiniz. Yəni, bu münaqişənin latent halında da ola bilər. Əli bir qisim insan düşünürsə ki, bu münaqişə davam edir, demək davam edir. Çeçin münaqişəsi hal-hazırda tam ki, bir qisim insan üçün bitib, Rusiya üçün bitmiş hesab ola bilər, amma çoxlu mühazir vardır ki, onlar bitməyiblər, onlar bitməyib. Mental bir məsələdir, mental durum nədən ibarətdir. O baxımdan Azərbaycan və Ermənistan arasında da çox maraqlı bir proses gedir. Azərbaycan tərəfi ardıcıl olaraq münaqişə bitibdir, elan edir. Ermənistan tərəfi də isə səhifə bağlanmayıb. Xüsusən də Sarkisyan bəyanatı oldu ki, məsələnə bağlı ki, Qarabağ səhifəsi mənim üçün heç bir zaman bağlanmıyor, belə bir bəyanat səsləndirdi. Bu çox təhlükəli bir bəyanatdır. Çünki mən 2021-ci ildə biz 2020 müharibəsindən sonra, 20-ci il müharibəsindən sonra biz Azərbaycan-Ermənistan ekspertlər ilk dəfə 2021-ci ilin sentyabrında görüşdülər və həmin zaman yəni COVID var idi, Ermənistan tərəfə görüşlərə gəlmək istəmirdi və ilk görüş o zaman oldu və o zaman da Ermənistan nümayəndə heyətinin tərkibində olan bir nəfər çox belə kifayət qədər radikal bir fikir səsləndirdi ki, Ermənistan tərəfi Stalinin yaratdığı sərhədləri tanıya bilməz. Belə bir ifadə istifadə etdi. Bizim cavabımız həmin an onda oldu ki, siz ümumiyyətlə başa düşürsünüzmü ki, bu ifadənin arxasında dururuz? Əgər siz sərhədləri tanımırsınızsa, Azərbaycan tərəfi tanımır. Bu daha sonra bir qədər geniş yayıldı, amma mən danışıram o bünövrəsi hardan gəlir mental olaraq. Ona görə də münaqişə bitdi. Yəni mən ən böyük problem bəlkə də orada problemlər çox saymaq olar. Bəlkə də mental olaraq insanlar nə zaman münaqişənin bitməsini özləri üçün hesab edirlər. Bu çox vacibdir. Və mən hesab edirəm ki bizim Azərbaycanın ən böyük problemi bəlkə də bu istiqamətdə olacaqdır ki, Ermənistan etnopsixoloji çox spesifik etnopsixoloji xüsusiyyətlərindən biri də ona ibarətdir ki, fikir çox sürətli dəyişə bilər.
Qarabağ məsələn də bir qədər əvvəl elə ən adi təzahürü Paşinyandır. Bir həftə bundan əvvəl Rusiya ilə bağlı Ermənistan İctimai TV-sində çıxış edərkən Rusiyadan uzaqlaşmadıqlarını, Rusiyanın bütün layihələrində qalacaqlarını elan etdi. Yəni bu paradoksaldır deyirsən. Amma 3 gün əvvəl isə Ermənistan demək Avropa parlamentində çıxış etdi. Orada isə tam ayrı mesajlar verdi. Ki var Avropalı diplomatların özünü də kifayət qədər maraq gəlir. Ona görə bax bizim üçün də müəyyən qədər tam ki Ermənistan təmsilçisi elan edir ki, münaqişə bitib. Bu fikir nə zaman dəyişəcək? Yəni Azərbaycan üçün bəlkə də bu çox spesifik bir məqamdır, nəzərə alacağı bir məqamdır. Mən hesab edirəm ki, bu elə özü gələcəkdə asta-asta sülh proseslərini artırdıqca, professionalları bu işə cəlb etdikcə, o müəyyən o siyasi həllər də o prosesin özündə meydana çıxacaqdır. Yəni indi biz hal-hazırda deyək ki, bu qədər münaqişə var, elə mən sizin iştirakınızla çoxsaylı münaqişələrin adını çəkdim. Hamı kifayət qədər çoxlu təcrübə toplayıb, velosipedi yenidən kəşf etmək lazım deyil, elə hər münaqişədən götürüb nəsə tətbiq etmək olar. Amma sözün nasıl görürsünüz ki, hər münaqişənin özün unikal tərəfləri var. Və o müəyyən məsələləri insanlar özləri yaşamalıdırlar. O yaşayaraq da müəyyən bir siyasi həllər tapmalılar məsələlərə. Ona görə də bizim Azərbaycanı verməsindən keçəcək uzun bir yol var. Bu da həm problemdir, həm də çoxlu, uğurlu bir senaryolar gələcəkdə vəd edir. Təşəkkür edirəm, Əhməd bəy. Əslində, məsələnin daha çox siyasi tərəflərdən toxundunuz, amma mental tərəflərə də toxundunuz. Mən istəyərim o mental yönü və millətlərin bu məsələyə münasibəti. Çünki sülhün təşviqində özəlliklə keçmiş döyüşçülərin, qazilərin təbii ki, bu sülhün qurulması və reinteqrasiya prosesinə cəlb edilməsində müxtəlif deməli, faktorlar var. Amma mənim üçün çox maraqlıdır, yəni dünya təcrübəsindən yola çıxaraq. Hansı deməli, bu məsələdə hansı proseslər effektiv olur, hansı metodlar effektiv olur, məsələn, sülhün qurulması və reinteqrasiyada, özəlliklə keçmiş döyüşçülərin bu prosesə cəlb olunmasında? Onunla bağlı universal bir formula mən deməzdim ki, mövcud. Elə məsələ vardır ki, doğrudan da bizim regionda işləsin, başqa bir regionda işləməsin. Yəni, ən azından yanaşma şəklində. Yəni, o məsələ ilə bağlıdır, belə deyək, yəni, o siyasi həll baxımından, tutalım ki, dünyanın ən öndə gedən, ən inkişaf etmiş ölkələri, belə deyim də, o rifah halına görə Şimali Avropa ölkələri hesab olunurlar, Norveç, İsveç və s. Amma oradakı həllərin hamısını götürəsiz, siyasi həllərin hamısını tətbiq edəsiz Yunanistana, Yunanistan doxşar bir ölkə olsun, mümkün deyil. Yəni, alınmır. Tamam, ayrı bir inkişaf yolu keçmiş ölkələrdirlər və bunların o həyat təcrübələri tam ayrıdır. İndi siz Avropa təcrübəsində və yaxud da dünyanın hansısa başqa bir yerində olan məsələni götürüb olduğu kimi tətbiq edəsiniz. Yəni bu formula. Yəni bu etnopsixoloji faktordur. Yəni bu hər regionun özünə məxsus. Yəni ümumi var əlbəttə ki, yəni bu siz indi keçmiş kompetentlərini çəkdiniz. Məsələn, normalda hesab olunur ki, məsələn, bir müddətdən sonra elə sülh üçün ən çox çalışan insan keçmiş kompetentlər olurlar. Mən Şimali İrlandiya kontekstində doğrudan da bir başa gəldi oldu ki, həmin dövrdə vaxtla görüşdüyümüz insanlardan biri barəsində bir sual ünvanladıq ki, məsələn, siz bu sülh yaradıcının məşğulunda sizin ailənizin reaksiyası nə oldu? Adam cavab vermədi. Bir müddətdən sonra dostu ilə danışanda bəlli oldu ki, onun ailəsi hələ də bilmir ki, o sülh yaratma ilə məşğuldur. Amma özü keçmiş kombatantdır. Yəni, bu məqam var. Yəni, o kontekstdə işləyir. Azərbaycan kontekstində, məsələn, vaxtilə başdan atılmış şal müəyyən bir qanı dayandıra bilib. Çünki İrlandiyada işləməzdi o. Azərbaycanda işləyib. Yəni, ona görə də elə məqamlar vardır ki, mən əminəm ki, o çox regional. Ona görə mən bir universal bəlkə də siyasi nəzəriyyə ilə bağlı danışıb, bəlkə də demək olardı ki, elə dialoq lazımdır, gənclər dialoq lazımdır. Əlbəttə, bunlar hamısı olmalıdır komponentlər. Amma bu istiqamətdə mən sözünü açıq, mən o hər region üçün çox spesifik bir məqamların olduğunu düşünən insanlardanam. Çox təşəkkür edirəm, Əhməd bəy. Bizim əməkdaşlarımız bu suallarla, yəni bu mövzuda olan suallarla Bakı küçələrində insanlara müraciət ediblər, vətəndaşlara müraciət ediblər. Qısa da olsa biz o rəy sorğularını izləyək, sonra söhbətimizi davam etdirək. Bizdən ayrılmayın, rəy sorğusunu birlikdə izləyək. Sülh sizin üçün nə deməkdir? Sülh mənim üçün əminamanlıq, sakitçilik, məqsədə çatmaq üçün imkan, şərait. Və münaqişədən təsirlənmiş regionlarda, yəni o münaqişələr ki, yaşanan regionlarda və ya münaqişədən sonraki cəmiyyətlərdə sülhə
nail olmaq olar mı? Əslində olar, ancaq onların da adaptasiya dövrü gərək keçsin. Çünki münaqişədən çıxmış istər insanlar deyək ki, yaxınlarını itiriblər, əmlaklarını itiriblər, dağıntılarına məruz qalıblar. Onların sakitləşməsi üçün, sülhə gəlməsi üçün müəyyən bir dövr lazımdır. Siz nə baxsa münaqişənin təsirinə məruz qalan biri ilə rastlaşmısınızmı və ya tanıdığınız biri var mı? Münaqişənin təsirinə məruz qalan mənim iş yoldaşlarım var. Olublar, hansı ki bir yerdə işləmişik, onların danışığından bir xeyli məlumat əldə eləmişəm bununla bağlı. Həm də birinci Qarabağ müharibəsinin iştirakçısı olmuşam özüm, şəxsən o dağıntıları da görmüşəm öz gözümlə. Müharibə iştirakçısı kimi bu ağırları, acıları özüm də görmüşəm. Ümumiyyətlə, həmin o münaqişələrə məruz qalan cəmiyyət ki var, onların insanların daha doğrusu, cəmiyyətə reinteqrasiyasını necə yaxşılaşdırmağa və ya onlara necə dəstək olmaq olar? O, sual biraz aydın olmadı. Kimlər ki məsələn, məruz qalır? O məruz qalan, o zamana bağlı olan şeydir. Yəqin ki, bir müddətdən sonra o hər şey öz yolunu tapır. Çünki bütün dərdlərin dərmanı, məlhəmi elə zamandır. Sizcə, adi vətəndaşlar və icmalar öz regionlarında və ya ölkələrində sülhün və barışığın təşviqində hansı rol oynaya bilər? Məsələn, istər bizdə, istər xarici ölkələrdə hal-hazırda bilirsiniz ki, Fələstin-İsrail arasında çox böyük bir münaqişələr, demək olar ki, müharibə gedir də. O, biraz çətin deyil, çünki müharibə başlamayana qədər bunları siz deyən o sualda əks olunan məsələlər həll oluna bilər. Ancaq o ki, müharibə başladı, elə bil ki, ruslar deyirdi, maşina bakatilas. Açdı, getdi, o başladısa, onu saxlamaq çox çətindir. Ancaq saxlanıla bilər, o böyük güclərə bağlıdır, onlar məşğul ola bilərlər. Kiçik insanlar, deyək ki, cəmiyyətlər çox az bir əhatəsi olur. Ona görə onların təsiri hesab edirəm ki, mən belə önəmli ola bilməz. Ancaq böyük dövlətlər, dövlətlərin təşkil etdiyi, birləşdiyi hansısa qurumlar, cəmiyyətlər, onlar saxlaya bilərlər. Sülh mən istəyərdim ki, yer üzündə sülh olsun. Tüm dünyada sülh bərqərar olsun, müharibə olmasın, insanlar ölməsin, körpələrimiz necə deyim, azan səsinə ayılsın, güllə səsinə, baraban səsinə ayılmasın. Allahdan mən dualarım odur. Ümumiyyətlə, hər hansı bir münaqişəyə məruz qalan insanları görmüsünüzmü? Şəxsən onları tanıyırsınızmı? Şəxsən tanımıram, ancaq Qozalı hadisəsi soyqırmı. Ömürü biz mənim yaddaşımda həkk olunub. Siz haralısınız? Mən nəslim Şamaxıdandır. Yəni, onlardan görmüsünüz, Qocalılardan görmüsünüz mü? Hə, gördüyüm də olub. Onları necə görmüsünüz? Ümumiyyətlə, cəmiyyətə necə adekvat olurlar onlar? Necə uyğunlaşırlar? Çox çətin. İnsan necə deyim, bir travma alanda necə yaşayır? Adim mən, bir dənə məni maşın üstümə sürdü. Mən onu hələ yaşayıram. Maşın rast gələndə mən qorxuram. Qala bir insanın, necə deyim, zülümə, zorakılığa məruz qalsın. İndi barışıqdan söhbət üçün, mən çox əsəb keçirdim. Düz olaraq, mən yaşamamışam. Ancaq gəl, mən erməni ilə bir yerdə yaşayayım. Necə yaşamaq olar onu? Bizim körpü uşaqlarımızı yandırsınlar, dərisini soysunlar. Necə qadınlarımıza, yaşlılarımıza, əskərlərimə o zülüm olsun, gəl, indi barışıqdan danışıq. Mən heç vaxt qəbul eləmərəm onu, özlüyümdə. Biz hansı şəhid anasının üzünə baxa bilərik, onu bağışlasıq, barışsıq. Hansı qazilərimizin, diri şəhidlərimizdə də olar. Allah onlara can sağlığı versin. Şəhidlərimizə də rəhmət eləsin. Bugünkü müstəqilliyimiz də əbədi olsun.
bütün xalqımızı, millətimizi, başta Ali Komandanımız olmaq şərtiylə Azərbaycanlıları bugünkü günün münasibəti ilə təbrik edirəm. Bugün müstəqillik günüdür. Sülh, xalqın, ölkənin tərəqqisi deməkdir. Konkret bu. Sülh ümumiyyətlə bizə lazımdır mı? Hökmən. Siz nə vaxtsa münaqişənin təsirinə məruz qalan biri ilə rastlaşmısınız mı? Özüm olmuşam. Necə? Qərb Azərbaycandan ermənilərin köçülməsi. Deportasiya olunmuş. Bəli. Bax, siz Qərb Azərbaycandan gələndən sonra cəmiyyətə necə reintegrasiya olmuşsunuz? Necə uyğunlaşmışsınız? Sizə çox, necə təsir ediblər? Çox sadə, öz millətimdir, öz xalqımdır. Çox gözəl. Xalq dərhal qəbul edir. Ya, ümumiyyətlə, belə deyək, münaqişələrə məruz qalan insanları cəmiyyətdə necə dəstəkləmək lazımdır? Mütləq ona həyan olmaq lazımdır. Çünki onda başqa problemlər yarana bilər o xarakterdə. Çünki o əzab çəkir, əziyyət çəkir. Psixoloji durumu pisləşir. Sizcə adi vətəndaşlar və icmalar öz regionlarında və ya ölkələrində sülhün və barışığın təşviqində hansı rol oynaya bilər? Yəni, bax, siz məruz qalmışsınız, çox, amma barışıq məsələn, da istəyirsiniz. Məsələn, adi söhbətlərdə düzgün fikir söyləmək vacibdir. Bununla digər cavanlar da dərs götürür. Sonra elə adamlar var ki, dar düşüncəlidir. Onlar da dərs götürməlidir. Sülhün bərqərar olması üçün ilk öncə hansı addım atmaq lazımdır? Elə birinci sən özünü atmalısan. Ondan sonra ondan tələb etməlisən. Tələb etməsə sülhə razı olmayan axırı müharibədir. Müharibədə də o uduzur. Və Allah qoysa, Allah eləməmiş. Bizdə elə şey olsa, biz udacaq. Sülh insanların bir-birini anlaması, insanların bir-birinə qarmoniyada yaşaması, bir-birinə bölüşməyi bacarmaq, yəni bunlardır sülh, birlikdə yaşamağı bacarmaq. Və sizcə, münaqişədən təsirlənmiş regionlarda və ya münaqişədən sonraki cəmiyyətlərdə buna siz dediyiniz o sülhə nail olmaq olarmı? Əlbəttə, olar. İnsanlar istəsələr nəyə nail olmaq olmaz da, hər şey nail olmaq olar. Yəni, tək insanlarda istək olsun ki, yaşasınlar birlikdə, bölüşsünlər hər şeyi bir-birlərinə. Yəni, dünya o qədər böyükdür, torpaqlar o qədər çoxdur ki, hər kəsə çatar da. Allah Taala bizə hər şeyimizi hər şeylə verib. Yəni, insanların, nəsəm deyir də, mən özüm anlaya bilmirəm ki, insanlar nəyə görə bir-birini bölüşə bilmirlər də. Çünki hər şey var. Yəni, sülhlə yaşamaq üçün insanlara hər şey, yetəri qədər vardır hər şey. Siz nə vaxtsa münaqişənin təsirinə məruz qalan biri ilə rastlaşmışsınız mı? Şəxsən tanıdığım elə bir kəs olmayıb indiyə kimi həyatımda, amma ki, televiziyada və yəni qırağdan eşitdiklərimdən var, bəli, Xocalı hadisələrindən sonra, 20 yanvar hadisələrindən sonra, son bizim 44 günlük müharibədə Gəncə hadisələrindən sonra yəni, bu cür təsir edən insanların bəli rastlaşmışam, yəni qiyabi olaraq da, bəli, əyani tanışdığım olmasa belə. Bax, bu sadalanmış hadisələrin, münaqişələrin qurbanları, o həmin hadisələrin iştirakçılarının ümumiyyətlə cəmiyyətə reinteqrasiyası üçün necə bir dəstək göstərmək olar? Necə dəstək göstərmək olar? Onları həyata ruhlandırmaqla, onlara bundan sonra həyatı daha da yaxşı olmağı deməklə ki, yəni, hadisə də düzdür, baş verib, hadisə həyatında onların böyük bir iz qoyub, travma qoyub. Amma ki, əgər insan sağdırsa, əgər insan bu həyat prosesi keçibsə, davam eləmək lazımdır. Unudulma əlbəttə gecə olur, çətin olur. Sülhə əlbəttə hər bir halda nail olmaq olar. Sülh, mənim fikrimcə, millətlər arası, insanlar arası hər zaman bir kompromisla əmələ gəlir. Və o kompromisi tapmaq lazımdır. Bizdə sülhün olması üçün, bəli, biz və Ermənistan arasında, Azərbaycan və Ermənistan arasında sülhün bərqərar olması mümkündürmü? Əlbəttə mümkündür.
Sizce bu kadar münaqişeler, bu kadar müharibeler, bu kadar Ermənistan tarafından törədilən faciələrdən sonra sülh yaratmak mümkün mü? Elbette istek varsa mümkündür. Yani ki gerek karşılıklı istek olsun bunda. Ve bunu Azerbaycan halkı kabul edir mi? Bunun için de müəyyən qədər vaxt lazımdır. İndi elbette çətinliklər olub iki xalq arasında. Ama müəyyən uzun illər sülh olsa, uzun illər barışıq olsa elbette mümkündür. Sülh her şey deməkdir. Mən sülhə səs verirəm. Sülhdən yaxşı nə ola bilər? Mən çox istərdim dünya üzrə gedən müharibələr qarşı durmaların sonluğu sülhlə bitsin. Sizce münaqişədən təsirlənmiş regionlarda və ya münaqişədən sonraki cəmiyyətlərdə sülhə nail olmaq olar mı? Mütləq olacaq. Burada vaxt söhbəti var. Nə qədər tez olsa bir o qədər həyat daha da gözəl, firavan olardı. Ümumiyyətlə, nə baxsa, münaqişənin təsirinə məruz qalan biri ilə rastlaşmışsınız, hansı bir faciələri yaşayan insanlarla tanışlığınız olur? Sözsüz Azərbaycanda o region, o yer yoxdur ki, bilirsiniz ki, bizim başımıza son 30-32 ildə nələr gəlib. Rastlaşmışıq onların... Tanıdığınız var mı? Bəli, bəli, var, var. Bax, həmin şəxsləri cəmiyyəti reinteqrasiya etmək nə dərəcədə belə normal sayılır? Ümumiyyətlə, alınır mı? Alınmalıdır, alınacaq, alınacaq. Biraz birdən-birə olmur. Bəzilərində doğmalarını itiriblər, erməni faşizmin canlı şahidi olublar. Onlarda biraz çətin gedir. Ancaq əsas məsələ yeni nəsil gəlir. O yeni nəsillərdə sülhü qorumaq, sülhpərvər olmaq lazımdır. Nə gözəl. Sizcə, adi vətəndaşlar və icmalar öz regionlarında və ya ölkələrində sülhün və barışığın təşviqində hansı rol oynuyor? Məsələn, əsas da müharibə gedən ölkələrdə. Sual biraz düzgün qoyulmuyor. Mən buna belə deyərdim ki, hamı sülh istəyir. Burada müəyyən maraqlar toxuşur. Düşürsünüz. Ancaq yenə də sülhə çalışmaq lazımdır. Belə bir misal var da, Allah təala insanı yaradır. Allah lazım biləndə də o insanı öz yanına çağıracaq. Ona görə bu müharibələr vaxtından tez, elə bax bu yaxın dövrdə bir həftə, bəli. Mən çox nigaranam ki, bu biraz genişlənib dünya müharibəsinə çevrilə bilər. Ona görə nə qədər tezdir, bir o qədər tez söndürmək mümkündür. Bir o qədər də tezliyinə bəli. Bax, indi dərin fikirləşsək, Yahudilərlə ərəblər doğma insanlardılar. Məhəmməd Peyğəmbərin tarixi yaxşı bilirsiniz. Belə də qohumları olub, belə də qohumları olub. Sülh əminamanlıq deməkdir, xanım. İnsanlar son zamanlar, son 30 ildə elə bil dünyada nəsə insanlığa qarşı, bəşəriyyətə qarşı bəd qüvvələr mürtəcə daşlar atmağa başlayıblar. Amma alimlərin kompleks tədqiqatları zamanı məlum olub ki, yer üzündə, bəşər tarixində bütün canlı aləm yaradığından sonra ən son məqamda insan yaranıb. İnsan yaranıb ki, yaradıcı olsun, yırtıcı olmasın. Ona qədər bəşəriyyətin əldə etdiyi töhfələri, maddi və mənəvi mədəniyyəti, estetik mədəniyyəti, gözəlliyi, tariximizi, ədəbiyyatımızı, mədəniyyətimizi qoruyub saxlasın. İbtidai insan bir-birinə daş atmırdı, onlar mehriban idilər, aparılan tədqiqatlar. 21-ci əsrdə, 20-ci əsrdəki insanlar ki, bir-birinə daş atırlar, yəni indi müxtəlif Əli Kərim 65-ci ildə gözəl yazırdı ki, elə bir insan istəyərəm ki, o ibtidai insanın atdığı daşı, indi o daş nədir? Atomdur, neytroldur, bəşəriyyəti 20 dəfə məhv eləmək olar. Elə bir insan istəyərəm ki, ibtidai insanın atdığı daşı, geriyə qaytarım. Mən hesab edirəm ki, ağıllı dövlət xadimləri, bəşəriyyət ziyalılar birləşib, bəşəriyyəti müharibələrdən azad etməlilər. İnsanlar firavan yaşamalılar. Nə qədər Afrika ölkələrində xəstəliklər var, azlıqlar var, silahlara həsr olunmuş pullar. Mədəni marifə, insanların savadlanmasına, elmlənməsinə, tarixi mədəniyyəti dərindən öyrənməsinə sərf etməlilər. Qarabağ 35 ildən artıq işğal altında idi. Mən 2021-ci il martın 27-sində Qarabağa işğaldan sonra ayaq basandan sonra dəhşətə gəldim. Dünya tarixinə nəzər keçirtdim. Gördüm ki, dünya tarixində heç Adolf Hitler belə barbarlıq eləməyib.
Neler gördüm Qarabağda, viran kalmış məsidlər gördüm. Neler gördüm Qarabağda, parça parça olmuş insan kəllələri, insan dişləri gördüm. Neler gördüm Qarabağda, Füzuli, Şuşa zəfər yolunu gördüm. Neler gördüm Qarabağda, azğı gördüm, dedi Əsədullah Cəfərov. 33 ildi, hardaydın? Göz yaşlarıyla karşıladım. Qarabağda neler gördüm, Azərbaycan bayrağının dalğalandığını gördüm. Qarabağda neler gördüm? Üçləngi Azərbaycan bayrağını gördüm, zəfər gördüm, namus gördüm, qeyrət gördüm. Şükür Allah'a, 5 gün bundan qabaq Xankəndində, Xocada və digər ərazilərdə Azərbaycan bayrağı ucalır. Azərbaycan tarixinə heç kəs daş ata bilməz. Çünki Azərbaycanda yaşayan insanların əksəriyyəti, xüsusilə Qarabağlılar, müqəddəs insanlardır. İnsanlığı, bəşəriyyəti qorumaq hamının borcudur. Sual da vereyim. Münaqişədən təsirlənmiş regionlarda, münaqişədən sonraki cəmiyyətdə də sülhə nail olmaq olar mı? Siz sülh haqqında çox möhtəşəm danışdınız, amma... Hər şeyə nail olmaq olar. Bu şəhərdə yırtıcı qüvvələ, təbiətdə həmişə mübarizə vardır. Xeyirlə şər mübarizə aparır. Mən hesab edirəm ki, ağıllı insan, mədəni insan heç zaman qonşusuna daş atmaz. Tarix boyu biz ermənilərə ya durmuşuq, torpaq vermişik, çörək vermişik, onlar bizə xəyanət edədilər. Onlar utanmalıdırlar bu əməllərdən. Bütün Azərbaycan xalqından, bəşəriyyətdən üzr istəmədilər bu vandallığa görə. Baxsa, münaqişənin təsiri altına düşən insanları görmüsünüzmü, tanıyırsınızmı, yaxınlarınızdan varmı? Yaxınlarımdan yoxdur, yaxınlarım hamı nifrət edir ətraflarımda. Yəni, ən azından faciələri şahid olanlar. Əmim oğlu 5 il döyüşüb, 10-cu dəfə 1992-ci il mayın 8-dən 9-una keçən gecə Şuşanın Balakirçisində itkin düşüb. Bugün də mən gözləyirəm ki, onun hesabı ona sümüklərini tapım ki, aparım əmimin dediyi vəsiyyəti yerinə yetirim. Masalının Cəfərov Əfruz Mahmud oğlu, Şahin, Ağdamlı və Axsul İslam 55 nəfər getmişdi, onlar qoruyurdu. 1982-ci illərdə bizim ordumuz yox idi. Qarabağı kimlər qoruyurdu? Qəhrəman milis içiləri qoruyurdu. Əfruz Cəfərov da 5 il döyüşdü, sonuncu dəfə Balakirçdə 92-ci il mayın 8-dən 92-də itkin düşdü. Proqramımız davam edir, dəyərli izləyicilərimiz. Proqramımızın qonağı siyasi tədqiqatçı Əhməd Əllidir. Əhməd bəy, biz bu məsələdə, yəni sülhün qurulması və reinteqrasiyada bir də ən önəmli məqamlardan biri o tərəflər arasında, münaqişə tərəfləri arasında müəyyən, belə deyək, yaxınlaşmanın ortaya çıxmasından ibarətdir. Bu perspektiv nə qədər, məsələn, dünya təcrübəsində nə qədər özünü göstərir, yəni uğurlu perspektivlər? Yəni, bu da münaqişə, siz Ərəb və İsrail münaqişəsini götürsəniz, mən hesab edirəm ki, bitməyib. Kifayət qədər radikallaşmış bir cəmiyyətlərdir orada olmur. Amma Azərbaycan və Ermənistan arasında olan məsələni götürürsünüzsə, bu tamamilə ayrıdır. Mən deyərdim ki, mental olaraq dünyada bir ən çox oxşar millətlər varsa, bəlkə də elə o istəyir ki, Ermənistan və Azərbaycan cəmiyyətlərinin daxilində kifayət qədər oxşar elementlər vardır ki, yaxınlıq yaradır. Mən hesab edirəm ki, bəlkə də ən böyük sülh yaratma layihəsi son zamanlar oldu. Bu, Azərbaycan jurnalistlərinin Laçın sərhədində durması ilə bağlıydı ki, Laçın sərhədindən durdular, çıxan insanlar da, yəni Azərbaycan tərəfi o çıxan insanların rəylərini sənədləşdirməyə müəyyən bir ehtiyac hiss edirdi ki, onların oradan çıxmasının hər hansı bir zorakı baş vermədiyini bir sənədləşdirsin və çox düzgün addım idi, uğurlu bir addım idi, oldu. Amma bunun bir müəyyən bir kənar bir effekti də oldu. O da nəyə mübarət oldu ki, birdən-birə bəlli oldu ki, Qarabağ ermənilərinin böyük bir qismi Azərbaycan dilində danışırlar. Özdə elə insanlar var ki, yəni Azərbaycanın daxilində Azərbaycanca özü səlis danışa bilmirlər, amma bu insanlar kifayət qədər səlis danışa bilirlər. Mental baxımdan o mən əl jestləri var ki, mən şeylər var ki, görürsünüz ki, kifayət qədər Azərbaycana yaxın olan məqamdır. Elə insanlar çıxdı ki, tam ki, Sumqayıtda yaşayıblar, hiss olunur ki, həmin dövrün o davranış, belə deyim də, pətrinlərini özündə, indinin özündə daşıyır. Sonra qarşı ailələrin təmsilçiləri orada çıxdı, Bakıda yaşayan insanlar çıxdı. Düzdür, sonradan Yerevana gedib fikrini dəyişən insanlar da çıxdı, amma bu faktdır. Və mən hesab edirəm ki, o sülh yaratma baxımından bəlkə də
sülh yaratma layihəsi olmayıb, amma sülhə ən çox töhfə verən Azərbaycan jurnalistlərinin həmin 4 gün ərzində Laçın buraxılış məntəqəsində keçirdikləri intervyular idi ki, o birdən-birə Azərbaycan insanı üçün Qarabağ erməniyəsi kimdir? O, qoyun aparan çabanından tutmuş, bahalı maşında çıxan insanına qədər hamısını mənə qədər Azərbaycan üçün göstərmək imkanı oldu. Bax, ona görə də mən hesab edirəm ki, o zaman biz gördük ki, cəmiyyətlər arasında kifayət qədər oxşar elementlər var ki, mədəni yaxınlıq yarada bilərlər. Xüsusən də Qarabağ erməniləri. Yəni, Qarabağ erməniləri vaxtilə tam ki, belə deyəndə, Yelizavetpol quberniyasının tərkibində olublar. Hamısı mənim iş olanda Gəncəyə gediblər. Mənim üçün, yəni, istərsiniz, mənim bir o siyasi birlik baxımından olsa, bu əlamət indinin özündə də göstərir. Məsələn, Ermənistan erməniləri onları döngə adlandırırlar, Qarabağ erməniləri isə onları gəlmə adlandırırlar. Çünki Ermənistan ermənilərinin fikrincə Qarabağ erməniləri sonradan dönüblər. Ermənistan erməniləri, Qarabağ erməniləri isə burada daim yaşadıqlarını, Qarabağ Ermənistan erməniləri sonradan repatriasiya olduqlarını deyirlər. Əksər, yəni bir-birlərini qəbul etməmək vardır və bu kontekstdə Qarabağ ermənilərinin şivəsi dili Ermənistanda başa düşülmür. Yəni, Qarabağ erməniləri öz aralarında danışmaq istərkən, onlar çox uğurla Ermənistan erməniyəsini izolyasiya edə bilərlər. Elə Qərbi Ermənistan, Şərqi Ermənistan kimi komponentlər var. Yəni, eyni zamanda da Qarabağ ermənilərinin Azərbaycanlar arasında olan mədəni komponentlər qat-qat artıqdır. Yəni, Sovet İttifaqı dövründə ən çox demək, etnik izdivaclar ayrı-ayrı etmiş bu ermənilər və Azərbaycanlar arasında olub. Bu, onu göstərir ki, elə mental baxımdan da müəyyən bir məqamlar vardır ki, bu özü kifayət qədər pozitiv formada özünü göstərir. Amma düz 30 il ərzində də, məsələn, Vaqif Xaçaturyan məsələsi vardır ki... Vaqif Çərkəzoğlu Xaçaturyan. Bəli, yəni kifayət qədər indi elə məqamları vardır ki, adam doğrudan da aşırı, belə deyim də, hərbi cinayət elementi olan davranışa malikdir. İndi Azərbaycan cəmiyyəti, məsələn, sülh mesajı, şəhid anası, birinci Qarabağ müharibəsində olan şəhid anası, 2020 son zaman onların məsələyə münasibəti nə olacaq? Yəni, biz cəmiyyət olaraq, həm Ermənistan, həm Azərbaycan cəmiyyəti müəyyən bir o ağırlı prosedurdan keçməlidir ki, bu istiqamətdə müəyyən qədər proseslərlə bağlı bir oxşar bir belə deyim də o ümumi dəyərlər meydana çıxsın. Sizin sualınızsa bir qədər yaxın cavab olsa mənə özüm o elementlər orada var idi. Üzrlü sayın bir qədər yaxın olsun. Çox təşəkkür edirəm. Amma təbii ki bu prosesdə siz jurnalistlərin fəaliyyətini qeyd etdiniz. Sülhün qurulması prosesində bir yardımçı faktorlar da olur. Məsələn vətəndaş cəmiyyəti, məsələn təhsil və iş imkanlarının yaradılması. Bax, bunu necə siz düşünürsünüz? Bunların rolu nə qədər effektiv ola bilər? Mən vətəndaş cəmiyyətinin rolunu yardımcı görmürəm sözünü açıb. Mən tam əksinə, yəni, tam ki, bəli, sülh müqaviləsini hökumətlər imzalayırlar. Doğru. Amma sülh cəmiyyətlər arasında olurlar və bu deməkdir ki, cəmiyyətin hər bir sosial qrupunun marağını təmsil edən insanlar arasında o təmas olmalıdır. Bu isə bütünlüklə vətəndaş cəmiyyətindir oldu. Və ümumiyyətlə, yəni, sülh müqaviləsini imzalamaq, bu təsəvvür varsa ki, hər şey bitir bununla, yox, əksinə, sülh müqaviləsini imzalamaq hər şey başlayır. Yəni, sülh müqaviləsini imzalaması bu, çoxsumun ekspert dairələrində bu müəyyən bir idman klubuna abonamentliyə bənzəyir. Yəni, siz bu sənədə imza atdınız, abonament aldınız, bu demək deyil ki, iş bitdi. Bu abonament alandan sonra çoxlu, ağır, tərli bir iş olmalı ki, oradakı məmusun. Eyni formada sülh müqaviləsi. Yəni, bunu imzaladıqdan sonra onun cəmiyyət arasında işi ki, lazımdır, bu istiqamətdə çoxlu iş görülməlidir və bu da vətəndaş cəmiyyəti aktorları görürlər. Yəni, bu istiqamətdə. Ona görə də onların rolu kifayət qədər bu istiqamətdə vacib olacaq. Və mən hesab edirəm ki, bəli, yəni, əgər Ermənistan diaspora elementini biz kənara qoysaq, mən əminəm ki, bu istiqamətdə həm adını çəkdiyiniz oxşar iş yerlərinin yaradılması imkanı Azərbaycan və Ermənistan arasında tədricən, yəni birdən-birə əgər yaradılarsa, əminəm ki, onu sabotaj etmək insanların da sayı kifayət qədər çoxulacaq və elə Ermənistan və Azərbaycanın bir yerdə olması birdən kimsə gəlib kənardan qumbara atdı və biz həmin təşəbbüsü, yəni məhz göstərmək üçün ki, bu adamlardan biri. Ona görə tədricən,
Yəni birdən-birə elə əl-qolu açıb getmək prosesi də mən hesab etmirəm ki, olsun, amma çox tədricən prosesi idarə olunan bir formada irəli aparmaq mümkündür və bu istiqamətdə də dediyiniz bütün imkanlar, vətəndaş cəmiyyəti imkanları, dialoqun imkanları kifayət qədər çoxdur. Bəs genderin rolu, bunu da yardımcı hesab eləmək olar, ya əsas faktorlardan biridir? Yəni, cəmiyyətdə ayrı-ayrı demək, var ki, kateqoriya var ki, onların hər birinin bir-birinə əlaqədə olması, danışması, yəni biznes-biznes əlaqələri daha çox uğurlu olacaq. Salam ki, ayrı-ayrı maraq qruplarının təmsilçilərinin əlaqələri daha olacaq və o cəhətində gender, bu da özündür. Yəni, çox zaman gender məsələsi, çox açar rol oynayır. Məsələn, elə bir qədər qayıdaq, elə bir qədər adını tez-tez çəksək də şımarlı ilan deyə məsələsi. Orada qadınların rolu məsələdə kifayət qədər aşırı demək, görünən olub. Bir sıra məsələlərdə o, bəsələn də kişilər müharibə apararkən bir qədər o, belə deyim, sülhlə bağlı mesajların verilməsi, onlar keşişlərin rolu. Özü görünəndir. Ona görə də gender də, din də, bütün cəmiyyətdə olan bütün bu elementlər özləri ayrı-ayrı formada sülhə xidmət edə bilərlər və mən əminəm ki, bu istiqamətdə də rol olacaqdır. Unutmaq lazım deyil ki, yəni ki, o bir qədər o çox zaman sülhlə bağlı müxalifət düşüncə elə çox zaman qadın təşkilatlarında olur ki, yəni tam kişilər müharibə edərkən sülh barəsində düşünən ciddi təbii formalaşma olan ən böyük qrup cəmiyyətin daxilində bu qadınlardır. Ona görə də mən hesab edirəm ki, çox regionlarda elə sülhlə bağlı layihələr, məsələ, gender məsələsini törəyərək başlayır. Bu da hər hansısa bir sürpriz, bir məqam deyil. Və nəhayət, sülhün qurulması və reinteqrasiyada beynəlxalq dəstəklər. Bax, mən istəyərdim ki, tutaq ki, biz bugün Ermənistanla sülhün qurulmasından danışırıqsa, bu məsələdə beynəlxalq dəstəkin rolu və önəmi nədir? Çox vacibdir. Məsələ ondan ibarətdir ki, yəni bir mənalı olaraq deyim ki, elə bir aktorlar var ki, Avropa İttifaqı kimi. Onlar Avropa İttifaqının özü mahiyyətcə sülh yaratma layihəsidir. Yəni vaxtilə birinci və ikinci dünya müharibəsindən sonra o müharibələrdən yorulan Avropa İttifaqı çalışdı ki, bu istiqamətdə tərəflər arasında müəyyən bir yenilik olsun. Və Avropa İttifaqının özü Fransa və Almaniyanın birləşdirilən bir sülh layihəsi kimi meydana çıxıb. Və Avropa qitəsində də çox sayılı münaqişə ocaqları vardır ki, və bu istiqamətdə mənim bir təcrübə icra olunub. Eyni formada BMT. BMT-nin də kifayət qədər bu istiqamətdə təcrübəsi vardır. Amma eyni zamanda elə ATƏT, indi düzdür, Azərbaycan İctimaiyyətinə ATƏT, ATƏT-imiz qrupu qədər neqativ yüklü adı olan bir təşkilat yoxdur. Amma institusional baxımdan, tam ki, məsələn, ATƏT-imiz qrupu ilə yüksək planlaşdırma qrupu ilə görüş zamanı görürsünüz ki, orada nə qədər intellektual bazası güclü olan bir qrup vardır ki, məsələ ilə bağlı kifayət qədər məlumatlıdırlar və məsələni irəli aparmaqda insanların o məlumat bazası hədsiz çoxdur. Yəni, ondan yararlanmaqdır. ATT MİS qrupu o, siyasi qərar qəbul etmə mexanizmlərini, onların o, belə deyimdə, bir qədər qərarlarda yubanmaları və sonda müharibə getirməsini biz bəyənməyə bilərik. Amma eyni zamanda orada deyəm, yüksək planlaşdırma kimi qrup var ki, tamam ayrı bir belə deyim də, qrup insanlardır və onların ekspertizası məsələlə bağlı kifayət qədər çoxlu yardım edə bilər. Bu kontekstdə hər bir beynəlxalq təşkilatın oynaya biləcəyi bir rol vardır. Amma əsas, Azərbaycan üçün əsas prioritet bəlkə də onların bu işlə məşğul olması Azərbaycan cəmiyyətinin gözündə legitim olmalıdır. Yəni, Azərbaycan cəmiyyətinin gözündə də bu beynəlxalq təşkilatların legitimliyini gətirə biləcək bir məqam var. Yəni, əgər 30 il ərzində hər hansısa bir təşkilat bu istiqamətdə bir dənə də olsun məsələ bəyanat verilməyibsə, indi məsələ daxil olmaq istəyirsə, mən hesab edirəm ki, 30 il ərzində bu istiqamətdə nəyə görə əksiklik olub? Bunu izah etməlidir, balanslaşdırmalıdır məsələnin bağlı ki, və indiki şəraitdə artıq məsələnin bağlı daha aktiv. Yəni, bu Azərbaycan cəmiyyətinin gözündə legitimlik qazanmaq üçün lazımdır. Və mən hesab edirəm ki, bu istiqamətdə də artıq elə ayrı-ayrı aktorlar, onlar yəni, siz o, düzdür, məsələni Ermənistan tərəfi o yaradır, amma o məkanı yaratdıqdan sonra Azərbaycan tərəfdən də rəy soruşulur ki, yəni Ermənistan tərəfi bu qədər informasiya işə apardıqdan sonra Azərbaycan tərəfindən də soruşurlar ki, sizin fikriniz nədir? Bax, o Azərbaycan üçün imkan yaradır ki, Azərbaycan tərəfi də öz fikrini deyə bilsin. Və bu kontekstdə də əlbəttə ki, Azərbaycan üçün də kifayət qədər çox imkan yaradır ki, beynəlxalq təşkilatlarına olan narazılıq onların diqqətinə çatdırılsın.
bəziləri narazı qalırlar, bəziləri məsələni başa düşüb özləri üçün müəyyən bir qərar çıxardırlar və lazım olan istiqamətdə düzəliş edə bilirlər öz fəaliyyətlərinə. Yəni, sülh yaratma ilə məşğul olan istənilən beynəlxalq təşkilat Azərbaycan cəmiyyətinin gözündə müəyyən bir legitimlik qazanmalıdır. Başqa cür mümkün deyil. Çox təşəkkürlər, Əhməd bəy. Amma söhbətimizin sonunda bunu sizdən soruşmaya bilmərəm. Çünki sizin bu sahədə araşdırmalarınız var, tədqiqatlarınız var. Bizim cəmiyyət üçün də sülh yaratma çətin olacaq. Çünki bayaqları, faktorları dediniz, mən təkrarlamaq istəmirəm. Amma sizin hər hansı bir sülh yaratma üçün təklifiniz, məsləhətiniz və yaxud da çağırışınız var mı? Yəni, bu kifayət qədər geniş sualdır. Ona görə də hansı tərəfdir məsələyə müdaxilə etmək, bu özü bir qədər. Amma mən hal-hazırda çalışırıq ki, daha çox beynəlxalq təşkilatların, yerli aktorlarının olan fəaliyyətində bir qədər belə deyim, nizamın olması. Tam ki, deyim, bir ay bundan əvvəl bir mötəbər platformada çıxış edərkən orada suallar verildi və məsələ ilə bağlı özümüzə məxsus bir eksperiment keçirmək, bir savaşlıqlarına örnək və otaqda olan bir 50 nəfər insandan, yəni, istəsim, Avropalıdır, neçəsinin Bakıda olması barəsində sual verdim. Bir neçə insan əl qaldırdı. Yerivanda neçə nəfər insan olub, qat-qat çox insan. Tbilisini heç soruşmadım. Dedim ki, bəllidir ki, bundan da çox olacaq. Amma otaqda kimsə hesab edirmi ki, o özü Bakıda daha çox olub, nəinki Yerevanda. Olmadı əlbəttə ki, bu cür, yəni ki, Bakıda daha çox olsun, Yerevanda az olsun, bu cür beynəlxalq ekspertlərin sayı kifayət qədər azdır. Ona görə sülh yaratma ilə bağlı bəlkə də ən böyük fəaliyyət indiki şəraitdə Azərbaycan və beynəlxalq aktorlar arasında olan o informasiya asimetriyasını aradan götürməkdir. Çox zaman Azərbaycanın o qayğıları, onlar bir qədər, yəni sanki, belə deyim də, məlumatlıq yoxdur məsələ barəsində. Bəzən elə məqamlar meydana çıxır ki, yürüs əlavə izah etmək lazım gəlir. Xəritə üzərində bəzən məsələləri izah etmək ehtiyac yaranır ki, nə nədir. Ona görə də mən hesab edirəm ki, bəlkə də sülh yaratma istiqamətində, bəlkə də mən indi hal-hazırda son həftələrdən çox məşğul olduğum sahə bundan ibarətdir. Ağlıma gələn ilk cavab oldu, orada çoxlu cavablar demək olar. Amma hal-hazırda mən düşünürəm ki, bu məsələnin əhəmiyyəti qat-qat artıqdır. Çox təşəkkür edirəm. Minnətdaram. Dəyərli izləyicilər, biz siyasi tədqiqatçı Əhməd Əlili ilə sülhün qurulması və reinteqrasiya məsələlərindən danışdıq. Sağ olun, sağlıqla qalın.